Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Aktyor Elşən Orucov ötən gün səhhətində problem yaranan dostu, aparıcı İlkin Həsəninin xəstəxanadan görüntüsünü paylaşıb. Olay yazır ki, İlkini ziyarət edən Elşən fotonu hekayə bölməsində yerləşdirib, şir yaralanıb, deyə Orucov bildirib.